Hər vaxtınız xeyir olsun. Bugünkü izahımızda sizinlə bir yerdə mehmi nəşriyyatının əvəzli ilə bağlı olan testlərinin izahına baxacağıq. Əvvəlcə videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Dərslərimiz haqqında isə ətraflı məlumat üçün gördüyünüz nömrə ilə 055 889 4459 nömrəsinə yazmaqla əlaqə saxlaya bilərsiniz. İndi isə keçək izahımıza. Deməli, birinci sual. Həm mənsubiyyət, həm də hal şəkilçisi qəbul etmiş əvəzlik hansı cümlədədir? A variantı biri irəli gəlib sual verdi. Burada biri sözü bir, i də leksik şəkilçidir. Ona görə A variantı ola bilməz. B variantı onlardan əvəzliyi var. Bir də ki, məni əvəzliyi var. Bunların heç birində mənsubiyyət şəkilçisi yoxdur. Ola bilməz, yəni şəxs əvəzlikləri çünki. Deyəsən yenə hərəsinin bir dərdi var. Cavab C variantıdır. Hərəsi buradakı i mənsubiyyət şəkilçisi, buradakı in də yelik hal şəkilçisi. Cavab C variantı. İkinci sual, hansı cümlədə belə sözünü həm işarə əvəzliyi, həm də ədat kimi düşünmək olar? Deməli, tədbirdə müəllimlər belə danışmadılar. Danışmadılar. Kim müəllimlər? Necə danışmadılar? Belə danışmadılar. Belə sözünə necə sualına cavab verir bilir? Həmçinin deyirəm ki, tədbirdə müəllimlər belə danışmadılar. Hətta müəllimlər də mənasında ədat kimi də düşünülə bilər. Biri götürdüm. Belələrinin 100% əvəzli idi. O övladını belə düşünmürdü. Deməli, o övladını belə düşünmürdü. Necə düşünmürdü? Belə düşünmürdü. Bir də deyirəm ki, o övladını belə düşünmürdü. Ədat kimi də düşünülə bilər. İntonasiyadan asılı olaraq bu rahatlıqla müəyyən oluna bilər. Belə bir gözəl havada əvəzli idi. Sonra bunu Mərdan belə istəməmişdi. İstəməmişdi. Necə? Belə istəməmişdi. Əvəzli. Bir də ki, Mərdan belə istəməmişdi. Belə ədat da ola bilər. 1-3-5 A variantı. Üçüncü sualda deyir, hansı fikir səhvdir? O əvəzlikdən sonra modal söz gələrsə vergül qoyula da bilər, qoyulmaya da bilər, bəli doğrudur. Modal söz əgər bənzətmə bildirən modal sözdürsə, sanki güya ki vergül qoyulmaz. Amma digər modal sözlər gələrsə vergül qoyular. Bu işarə əvəzliyi hallansa da mənsubiyyət şəkilçisi qəbul etmir. Bəli, doğrudur. Bu əvəzliyi hallanır, amma mənsubiyyət şəkilçisi qəbul etmir. Elə belə əvəzlikləri mənsubiyyət şəkilçisi qəbul etməsə, əsasən hallanmır. Bəli, elə belə əvəzlikləri mənsubiyyət şəkilçisi qəbul etdikdən sonra hal şəkilçisini qəbul edir. Eləsinin, eləsindən, eləsinin və s. bu formada. Həmin əvəzliyi sifəti əvəz edə bilir. Bəli, həmin əvəzliyi sifəti əvəz edə bilər. Doğrudur. Təyin əvəzlərinin hamısı formaca dəyişə bilir. Səhv E variantıdır. Çünki təyin əvəzliklərdən hər, bütün, filan bu üç əvəzlik formaca dəyişmir. Yəni qrammatik şəkilçi qəbul eləmir. 4. Ovçu, insaf elə, keçmə bu düzdən. O çöllər qızını ayırma bizdən. Deməli, 3 dənə əvəzliyi var. Bu işarə əvəzliyi, o işarə əvəzliyi, bizdə şəxs əvəzliyidir. Nümunənin təhlilinə aid olan doğru axtarır. Nümunədə 2 işarə əvəzliyi işlənibdir. Keçmə bu düzdən. O çöllər hansı çöllər? Doğrudur. Nümunədə 2 işarə əvəzliyi işlənibdir. A variantı olur da doğru cavabımız. Digər variantlara baxaq yenə ehtiyata. Bu təyin əvəzliyidir, xeyr işarə əvəzliyidir. O şəxsdir, xeyr işarədir. Biz şəxs əvəzliyidir, cümlədə zərflidir, xeyr kimdən, tamamlıqdır. Nümunədə 3 işarə əvəzliyi işlənib, səhvdir. 2 dənə işarə, 1 şəxs əvəzliyi işlənib. Cavab variantı. 5. Bəziləri elə düşünür ki, kimsə onun haqqında nəsə deyə bilməz. Bəziləri qeyri-müəyyən, elə işarə, kimsə qeyri-müəyyən, onun şəxs, nəsə yenə də qeyri-müəyyən əvəzli. 1, 2, 3, 4, 5 dənə əvəzliyi var. Onlardan ikisi, hətta üçü qeyri-müəyyəndir. Biri işarə, biri şəxs. Səhvi istəyir bizdən. Deyir ki, elə işarə əvəzlidir, zərfi əvəzlidir, düzdür. Nəsə düzəltmə qeyri-müəyyən əvəzlidir, bəli, doğrudur. Nə? Sözün kökü sədə leksik götürülür. Doğrudur. Onun yelik hallı yelik hal şəkilçisi qəbul edibdir. Baxırıq ki, bəli, onun sözündə onun yelik hal şəkilçisidir, elədir ki, var. Bəziləri sifəti əvəz edib səhvdir, bəziləri ismin şəkilçisini qəbul edib, deməli ismi əvəz edibdir. Cavab D variantı. 6-cı sualdadır ki, hansı cümlədə vergül düz qoyulubdur? Vergülün düz qoyulmağına diqqət yetiririk. Deməli, o mənciyəzi hələ bu qədər tərif etməmişdir. Elə variant olacaq. Niyə? Çünki mənciyəz sözü isimdir, əvəzlik deyil. İsimdir. B variantında əvəzlik gəlib olmaz. C variantında feili bağlama olmaz. D variantında yenə əvəzlik gəlib olmaz. E variantında da həmçinin eyni qaydada. Cavab A variantı. Mənciyəz çünki isimdir. Deyir ki, işarələnmiş sözlərin hansı nitq hissəsinə aiddir? Biz elə hesab edirik ki, əvəzlik sadəcə zərfi əvəz edib, amma yenə əvəzlikdir. Oğul belə işlərdən necə iş, belə iş, yenə də əvəzlikdir. Sadəcə sifət əvəz edibdir. Daim elə yorulub ki, necə nə tərzdə? Burada da əvəzlikdir. Nəyi? Hamısı əvəzlidir. Sadəcə sifəti və ya zərfi əvəzlidir. Bizdən nitq hissəsini soruşduğu üçün hamısı əvəzlidir. Cavab olacaq D variantı. 8-ci sualdadır ki, hansı cümlədə işarə əvəzliyindən sonra işlədilən durğu işarəsi
Doğrudur. Yadda saxla, əgər o işarə əvəzliyi olarsa, ondan sonra vergül qoyulmaz. Ona görə avtomatik A ilə C-ni silirəm. Yerdə qalır digər variantlar. Deyir ki, vergül düz olsun. Deyir ki, bu bizim dostumuz bura yeni gəlib cavab B variantıdır. Çünki bizim dostumuz ifadəsi bu ifadəsini izah etdiyi üçün orada vergüldən istifadə olunur. D variantında feili bağlamaya görə qoyulmur. E variantında da yenə də əvəzliyə görə qoyulmur. 9-cu sualda formaca dəyişmiş qeyri-müəyyən əvəzliyi mübtəda kimi çıxış etdiyi nümunəni müəyyən edin. Yəni deyir ki, qeyri-müəyyən əvəzlik qrammatik şəkilçi qəbul eləyib, mübtəda olsun. Bir dənə D variantına baxın. Bəziləri hələ də cəmiyyətin qurbanına çevrilir. Cəmiyyətin qurbanına çevrilir kim? Bəziləri mübtəda rolundadır və qrammatik şəkilçi qəbul edibdir. Məsələn, B variantında hamı qrammatik şəkilçi qəbul etməyib. C variantında həmçinin eyni qaydada. E variantında qrammatik şəkilçi var, amma bu qeyri-müəyyən əvəzlik deyil. Ona görə cavab D variantı. 10-cu sualda dil mənsubiyyətə görə dəyişə bilməsə də hallana bilən işarə əvəzliyi bu əvəzliyi nəzərdə tutur. Bu əvəzliyi hallana bilir, amma mənsubiyyətə görə də dəyişmir. Xəbər olduğu nümunəni istəyir. Cavab E variantı budur. 11-ci sual deyir ki, kökü əvəzliyi olan amma əvəzlikdən düzəlməyən sözün işləndiyi cümlələr. Deməli, bu haqq bizimdir, bizim haqqımızı özəlləşdirməyin. Aha, bax burada sözün kökü özdür. Özəl, özəlləş, özəlləşdir. Sözün kökü öz əvəzliyidir, amma söz özü özəlləşmək feilindən düzəlibdir. Həminki əvəzlikdən düzəlibdir. Müəllim olan şəxs ixtisasını yaxşı mənimsəməlidir. Bax, mənimsəməlidir sözündə mən əvəzliyi sözün köküdür. İmsə bütöv leksik şəkilçidir. Yəni söz əvəzlikdən yaranıbdır. Kimliyindəki kim, kimlik, kimliyindəki. Dəki də leksikdir. Bax, sözün kökü kim əvəzliyidir, amma söz kimlik ismindən düzəlib. Ona görə 4-ü də götürürəm. 5-də də oxşardır. Kim, kimsə, kimsəsizlik. Sözün kökü kim əvəzliyi olsa da söz kimsəsiz sifətindən yaranıbdır. 1, 4, 5, yəni A variantı. 12-ci sualda deyir ki, bu şəhərə gələndə çox sevinir. Aha, bax, bu şəhərə, hansı şəhərə? Buradakı bu sifəti əvəz edibdir. Aid olan fikri müəyyən edin. Özündən sonra vergül işlənsə şəxs əvəzliyi olar. Bu şəxs əvəzliyi yoxdur. Səhvdir bu. Özündən sonra vergül işlənsə mübtəda ola bilər. Bu doğrudur. Bəli, elədik var. Və bu şəhərə gələndə çox sevinir. Hansı şəhərə? Bildirim ki, bu şəhərə gələndə çox sevinir. Sevinir kim? Bu. Avtomatik mübtəda mövqeyinə keçdi. Cavab B variantı. 13-cü sualda deyir ki, vəkilin hörməti qalsın özünə, yoxdur etibarım onun sözünə. Nümunədəki əvəzliklərin təhlilinə aid olan fikirlərdir. Doğru fikir axtarırıq. Yəni, deyir ki, özünə təyini əvəzliyidir, yoxdur etibarım onun sözünə. Onun da şəxs əvəzliyidir, hər ikisi ismi əvəz edibdir. Hər ikisi ismi əvəz edibdir, düzdür. Şəxs əvəzliyi tamamlığın ifadə vasitəsidir, səhvdir. Çünki onun sözü yəlik haldır, yəlik hal heç vaxt tamamlıq ola bilməz. Əvəzliklərdən biri ayrılıqda sifəti əvəz edə bilir, öz əvəzliyi, bəli, ayrılıqda sifəti əvəz edə bilir, doğrudur. Hər ikisi ismi əvəz edərək əşyanı adlandırır. Xeyr, adlandırmaq ismə aid xüsusiyyətdir. İsimdən başqa heç bir hissəsi adlandırmır. 5. Əvəzliklərdən biri mənsubiyyət şəkilçisini qəbul edibdir. Elədir ki, var, özünə sözündə ü mənsubiyyət şəkilçisidir. 1, 3, 5 cavab A variantı. 14-cü sualda deyir ki, cədvələ əsasən uyğunluğu müəyyən eləyin. A variantı. Şəxs əvəzlikləri əşyanı adlandırır. Səhvdir, adlandırmır. Əvəz eləyir. İşarə əvəzlikləri sifətin yerində işlənib, morfoloji baxımdan sifət olur. Xeyr, morfoloji baxımdan yenə də əvəzlik olur onlar. Təyin əvəzliklərin bəzisi formaca dəyişə bilmir, bəli, doğrudur. Hər bütün filan əvəzlikləri formaca dəyişə bilmir, yəni qrammatik şəkilçi qəbul edə bilmir. Doğru C variantıdır. 15-ci sualda əvəzli işlənmiş cümlələr seçindir. Hər an təhlükə ilə üz-üzə qala bilərdi. Təhlükə ilə üz-üzə qala bilərdi. Kim o, nə zaman, hər an. Hər an sözünə ifadəsində bir yerdə sual verirsən, bu zərfdir. Hər şeyin, hər şey əvəzliyidir. Bu gün digər günlərdən fərqli idi. 3-də də bu əvəzliyi var. Bax, fərqli idi. Nə gün? Hansı gün? Bu gün. Yəni, buradakı bunu çıxara bilirəm. Demək əvəzliyidir. Əlindəki kitab özününki idi. Özününki isimdir. Bəzən nə qədər çalışsan da alınmır. Nə qədər sual əvəzliyi. Cavab olur 2, 3, 5, yəni E variantı. 16-cı sualda deyir ki, bəzi əvəzliyi formaca dəyişməsə hansı sözün yerində işlənə bilməz. Yadda saxla, bəzi əvəzliyi formaca dəyişmədən sifəti əvəz eləyir. İsmi əvəz etmək üçün isə formaca dəyişməlidir. Yəni, burada mən ismi seçməliyəm. Cavab olacaq D variantı. Bəzi əvəzliyi sifətləri əvəz eləyəndə formaca dəyişməyə ehtiyac duymur, amma ismi əvəz eləyəndə mütləq formaca dəyişməlidir. Cavab D variantı. 17-ci sualda o bu əvəzliklərlə bağlı doğru fikirlər axtarırıq. Özündən sonra əvəzlik gələrsə heç bir halda vergül qoyulmaz, səhvdir. Bayaqki testlərdə gördük ki, qoyula bilir. Sonra köməkçi nitq hissələrindən yalnız modal söz gələrsə vergül qoyular, ədat da gəlsə vergül qoyula bilər, nida da gəlsə vergül qoyula bilər. Səhvdir bu.
Feili birləşmə daxilində gələrsə özündən sonra vergül qoyula bilər. Bəli, doğrudur. Məsələn deyirəm ki, o evə gedəndə mən getmədim. Düzdür? Baxıram ki, getmədim ki, mən nə zaman o evə gedəndə. Bax, burada feili bağlamanın daxilindədir. Deməli, 3 doğrudur. 4, özündən sonra qoşmalı söz gələrsə vergül qoyula da bilər, qoyulmuyor da bilər. Bəli, qoşma nəyə qoşulub? Ondan asılıdır. Məsələn, deyirəm ki, o sənin kimi danışır, o uşaq kimi danışır. Sənin kimi olsa vergül qoyulmaz, uşaq kimi olsa vergül qoyular. Ona görə 4-ü götürürəm, 3-4 cavab E variantı. Daha sonra Eyler-Venn diaqramına əsasən doğru fikirləri seçin. Hamı elə düşünür ki, o mənim ən yaxın dostumdur. Hamı qeyri-müəyyən. Elə işarə. O şəxs əvəzliyi, mənim şəxs əvəzliyi, başqa da əvəzliyi yoxdur. Həmişə o kəndə gedəndə hər kəs bizi qarşılayardı. Deməli, o işarə əvəzliyi, hər kəs qeyri-müəyyən əvəzliyi, bizdə şəxs əvəzliyi. Deməli, bir də deyir ki, amonim olan şəxs əvəzliyi işlənib. Bəli, birinci cümlədə o əvəzliyi amonimdir, amma ikinci cümlədə də bizi əvəzliyi amonimdir. Yəni bu ortaqdır. Əvəzlilərdən biri zərfi əvəz eləyibdir. Elə sözü bəli zərfi əvəz eləyibdir. Doğrudur. 2-ni götürək. Üçüncüsü əvəzliyin 3 məna növünə aid nümunə işlənib. Birincisində qeyri-müəyyən işarə şəxs. Doğrudur. İkincisində şəxs, qeyri-müəyyən başqa varmı? İşarə. O işarədir burada. Deməli, o işarə əvəzli işlənib. Hər kəs qeyri-müəyyən, bizdə şəxs. Bəli, doğrudur. Deməli, 3-ü götürək. Hər ikisində 3 məna növü işlənibdir. O əvəzli işarə əvəzliyidir, ortaq veribdir, səhvdir. Çünki birinci nümunədə şəxs əvəzliyidir. Təyin əvəzli işlənən sadə cümlədir. Xeyr, burada təyin əvəzli yoxdur. Hər tək deyil. Burada hər kəs bir yerdə qeyri-müəyyən əvəzliyidir. 6-cı fikir, işarə əvəzliyindən sonra vergül qoyulsa, şəxs əvəzliyinə çevrilər. Bəli, burada o-dan sonra vergül qoyulsa, bu avtomatik şəxs əvəzliyinə çevrilər. 6-nı da götürdük. 2, 3, 6 cavab B variantı. Daha sonra 19-cu sualda deyir ki, baxın, bu sual mənim diqqətimi çəkir, maraqlı sualdır. Sadəcə intonasiyanı düzgün qurmaq lazımdır. Bax, çox vaxt oxuyanda heç kimsə gəlib soruşub ki, bu formada oxuyursunuz. Amma əslində bu cümləni daha düzgün oxumaq lazımdır. Cümlənin oxunuşu, intonasiyası belə olmalıdır. Heç kimsə gəlib soruşub ki, necə yaşayırsan? Yəni burada heç kimsə bir yerdə deyil. Heç ədatdır, kimsə əvəzliyidir. Kimsə düzəltmə əvəzliyi işlənib burada. Sonra necə də sual əvəzliyidir. Bizdən də səhvi istəyir. Deyir ki, əvəzlilərdən biri zərflik, biri mübtəda rolundadır. Kimsə mübtədadır, necə zərflikdir. Düzdür. Mürəkkəb əvəzli işlənməsə də, bəli, mürəkkəb əvəzli işlənməyibdir. Düzəltmə əvəzli işlənib, bəli, kimsə düzəltmə əvəzliyidir. Doğrudur. Sual əvəzliyi sifəti əvəz etmək, bəli, zərfi əvəz edib, çünki feilin yanındadır. Mürəkkəb və sadə əvəzlik işlənib, səhvdir. Sadə əvəzlik necə? Amma kimsə düzəltmə əvəzliyidir. Yəni heç kimsə bir yerdə deyil, heç ədatdır burada. Cavab D variantıdır. 20-ci sualda deyir, hansı cümlədə işarə əvəzliyindən sonra vergülün işlənməsi doğrudur? Baxaq, deyir ki, bu hər insana əvəzlik gəldiyi üçün olmaz. O, bizimkiləri, o şəxs əvəzliyidir, olmaz. Bu, bizim düşündüklərimizdən də çətin oldu. Burada əvəzlik gəlibdir, getdi burada. O, həyətdə bizi gözləyir, burada şəxs əvəzliyidir. Bu, xəyal deyil, həyatın özüdür. Bu işarə əvəzliyindən sonra isim gəldiyi üçün vergül qoyular. Cavab B variantı. 21. Sizin kimliyiniz hamıdan çox bizi düşündürürdü. Sizin əvəzliydi. Kimlik isimdir. Hamıdan əvəzliydi. Bizi yenə də isimdir. 2 dənə şəxs əvəzliyi, bir dənə də qeyri-müəyyən əvəzliyi işlənibdir. Deməli, aid olan istəyir. Əvəzlilər mənsubiyyətə görə dəyişib, xeyr. Şəxs əvəzlilər heç vaxt mənsubiyyətə görə dəyişmir. Şəxs əvəzliyi sifəti əvəz edib, xeyr. Şəxs əvəzliyi ismi əvəz edibdir. Əvəzlilər hal şəkilçisi qəbul edibdir. Sizin doğrudur. Hamıdan doğrudur. Bizi doğrudur. Cavab C variantı. 22-ci sual deyir ki, hansı əvəzlik situasiyadan asılı olaraq mübtəda və təyin kimi düşünülə bilər, durğu işarələri buraxılır. O, həyətdəki ağacları görəndə gözləri önündə keçmişi canlandı. Canlandı xəbər nə keçmişi? Bax, burada o sözü istər kim, istər də hansı sualına cavab versin, fərqi yoxdur. Feili bağlama tərkibində götürüləcək. Yəni, mübtəda və ya təyin olmaq şansı yoxdur. Bu düşüncələrin təsirindən ayılanda, bax, yenə də eyni qaydada, feili bağlamanın daxilindədir. Müstəqil deyil, yəni. O maşına minəndə, bax, yenə də həmçinin eyni qaydada feili bağlamanın daxilindədir. Amma bir də D variantına baxın, deyir, o çayın kənarındakı meşələri çox böyük zövqlə seyr edirdi. O çayın kənarındakı, hansı çayın kənarındakı, düzdür? Bir də vergül olub deyərəm ki, o çayın kənarı, kim o? Bu zaman artıq mübtəda olar, cavab D variantı. E variantında da məsdər tərkibinə görə düşünülməz, bunu da silək. Cavab D. Əvəzlik təyindir, əvəzlik mübtədadır və zərflidir. Baxaq. Deməli, Aytaç həmin kəndə çatandan sonra Azər qayıtdı. Qayıtdı kim Azər? Nə zaman qayıtdı? Aytaç həmin kəndə çatandan sonra. Burada əvəzlik müstəqil cümlə üzvü deyil. Ona görə A-nı sil.
Bizdə müstəqil baxmağımız lazımdır. De görüm hansı sənin tapşırığını etməyib, etməyib. Kim? Hansı? Burada mübtəda rolundadır. Deməli B variantı gedəcək 3-ə. C variantı qardaşım elə şagirddir. Necə şagirddir? Burada təyindir. Deməli C variantı gedəcək A1-ə. Daha sonra D variantı hələ də bilmirsən ki, hara gedirsən. Hara? Zərfli idi. Haraya gedirsən? Deməli D variantını yazdıq bura. E variantı o evə gələrkən Həmid kişi görmədi. Görmədi kim? Həmid kişi. Nə zaman? O evə gələrkən buradakı o müstəqil cümlə özü deyil. Ona görə E-ni də sildim. 1-ə C, 2-ə Dadaş, 3-ə Bakı. Cavab C variantı. Daha sonra neçənci sual idi o? 23. 24-cü sualda deyir ki, mən belə həyatın nəyindən inciyim cümləsində fərqləndirilən sözün əvəzlik olduğunu nəzərə alaraq belə sözü əvəzliyib deyir burada. Düzgün yerləşmələri müəyyən edir. Mən belə həyatın nəyindən inciyim? 3 dənə əvəzliyim var. Mən belə bir də ki nəyindən. Doğru, amonim olan əvəzlik işlənibdir. Bəli, belə sözü amonim əvəzliyidir. Sonra əvəzliklərdən heç biri morfoloji baxımdan dəyişə bilmir. Niyə dəyişə bilmir? Onlara qrammatik şəkildə artırmaq mümkündür. Bu səhvdir. Sonra yanlışın altından yanlışı seçirik. Əvəzliklərin hamısı birbaşa hal şəkilçisi qəbul edir. Mən, mənim, mənə doğrudur belə. Amma belə əvəzliyi birbaşa hal şəkilçisi qəbul etmir. Əvvəl mənsubiyyət qəbul etməlidir, sonra hal şəkilçisi. Ona görə 3 səhvdir götürürəm. 4. Əvəzliyin müxtəlif məna növünə aid nümunə işlənib, bu doğrudur, götürmürəm. Cavab olur 1, 3, yəni E variantı. 25-ci sualda dedi ki, məncə onun bu addımları heç kəslə eyni olmasın. Bax, burada məncə modal sözdür, buna baxma. Onun şəxs, bu işarə, heç kəs qeyri-müəyyən. Eynində götürmə, eyni olmaq bir yerdə feildir, bunu götürmə. Yəni, 3 dənə əvəzlik var. Onun şəxs, bu işarə, heç kəs də qeyri-müəyyən. Bizdən nə istəyir? Doğru fikirlər istəyir. Cümlədə sual əvəzliyi xaric, digər məna növlərinə aid nümunə var, səhvdir, təyin əvəzliyi yoxdur. 2 şəxs əvəzliyi işlənibdir, səhvdir. 2 şəxs əvəzliyi işlənməyibdir. Bir dənə onun şəxs əvəzliyidir. Nümunədə təyin əvəzliyi işlənməyib. Bəli, təyin əvəzliyi yoxdur. Onun şəxsdir, bu işarə heç kəs də qeyri-müəyyəndir. Əvəzliklərdən biri sinonim ilə əvəz etmək olar. Heç kəsi kimsə, heç kimdən əvəz etmək olar. Doğrudur. İşarə əvəzliyi heç bir cümlə üzvünün rolunda deyil. Bəli, bu işarə əvəzliyi onun addımları söz birləşməsinin daxilindədir. Yəni, müstəqil şəkildə cümlə üzvü deyil. 3, 4, 5 cavab A variantı. 26-cı sualda hər və öz əvəzliklərinin müqayisəsini görürük. Deməli, yazıb da qrammatik şəkilçi qəbul edə bilmir. Bəli, hər əvəzliyi qrammatik şəkilçi qəbul etmir. Birbaşa hal şəkilçisi qəbul etmir. Bəli, etmir. Amma eyni şey öz əvəzliyinə də aiddir. Sonra əşyanı ümumi şəkildə ifadə edir. Bəli, ümumi şəkildə ifadə etmək bu iki əvəzliyə aiddir. Daha dəqiq desək, təyini əvəzliyə aid xüsusiyyətdir. İsmi əvəz edə bilmir, səhvdir. Mənsubiyyət şəkilçisi qəbul edərək ismi əvəz etmə şansları var. Özündən sonra gələn mənsubiyyət şəkilçili sözdən ayrı sintaktik təhlil edilir. Xeyr, öz əvəzliyi özündən sonraki mənsubiyyət şəkilçisi sözlə bir yerdə təhlil edilir. Mənsubiyyət şəkilçisi qəbul edə bilir. Bəli, öz əvəzliyi mənsubiyyət şəkilçisi qəbul edə bilir. Özüm, özümüz və s. 1-3-6 cavab A variantı. 27-ci sualda deyir ki, hansı variantdakı fikrə əsasən əvəzli ikili cümlə özü kimi düşünülə bilər? 1. Yerlik hal şəkilçisi biz şəxs əvəzliyi. Bəli, bu götürülər. Məsələn, bizdə sözü həm kimdən sualım, kimdə sualım cavab olub tamamlıq ola bilər, həm də harada sualına cavab verib zərfliyi ola bilər, yer zərfliyi. Məsələn, qonaqlar bizdə qaldı, harada? Bizdə, yer zərfliyi. Deyirəm ki, bizdə maraqlı məlumatlar var, kimdə? Özündən sonra vergül qoyulan həmin əvəzliyindən sonra vergül qoyulmur, səhvdir. Müstəqil cümlə üzvü olan hansı əvəzliyi? Bax, bu olar. Hansı müstəqil cümlə üzvü olan təyin olur normalda, amma mübtəda da ola bilər. Məsələn, deyirəm ki, hansı sən narahat edibdir? Narahat edib kim? Hansı? Bax, mübtəda rolunda oldu. Əşyaya aid olan necə əvəzliyi təyin olur? Yalnız cümlədə xəbərə aid olan nə əvəzliyi mübtəda ola bilər, bir də tamamlıq ola bilər. Məsələn, deyirəm ki, kitab maraqlıdır. Nə maraqlıdır? Burada mübtədadır. Həmçində deyirəm ki, mən kitab aldım, nə aldım? Burada artıq tamamlıq mövqeyindədir. 1, 3, 5, yəni hansı variant? D variantı. 28-ci sualda kimsə bilməzdi ki, hər gün o burada nə edir? Kimsə, sonra hər gün zərfdir, bunu götürmə. O şəxs əvəzliyidir. Bir də ki, nə edir də sual əvəzliyidir. 3 əvəzliyi var. Kimsə qeyri-müəyyən, o şəxs nə edir də sual əvəzliyi. Aid olan fikirləri istəyir. Deyir ki, birinci cümlədəki əvəzliyi sinonim ilə əvəz etmək olar. Kimsə heç kimdən əvəz oluna bilər. Doğrudur.
Sonra sual əvəzliyi cümlədə ismi xəbər rolunda çıxış edir. Xeyr, feilin sualları feil xəbər olur. Nümunədə yalnız işarə əvəzliyi işlənməyibdir, səhvdir təyini əvəzliyi də işlənməyibdir. İşarə əvəzliyi məkan məzmunu daşıyır. İşarə əvəzliyi var ki, ümumiyyətlə məkan məzmunu da daşısın. Səhvdir. Əşyanı ümumi şəkildə ifadə edən əvəzlik işlənməyib. Yəni təyini əvəzlik. İşlənibmi? Xeyr, işlənməyib. 1-5 cavab A variantı. 29-cu sualda deyir ki, verilən fikirlərdən yalnız ikisinə aid olan əvəzlik hansı variantda işlənib? Nə edirsiniz? Bu cümlələri tək-tək yoxlayırsınız. İsmi əvəz edə bilir, mənsubiyyət şəkilçisi ilə işlənə bilir. Hal şəkilçisi qəbul edə bilir, sifəti əvəz edə bilir. İndi variantları götürürük, tək-tək yoxlayırıq. Baxaq görək elə cavabımız nə olacaq. Deməli, həmin əvəzliyi birinci burada var. İsmi əvəz edə bilir, xeyr. Bura qoyaq da, minus. Mənsubiyyət şəkilçisi ilə işlənə bilir, xeyr. Hal şəkilçisi qəbul edir, xeyr. Sifəti əvəz edir, bəli. Bir dənə plusumuz var, getdi. Bizə nə lazımdır? Dedik ki, ikisinə aid olsun. Bəzi əvəzliyi ismi əvəz edə bilir, bəli. Mənsubiyyət şəkilçisi ilə işlənir, bəli. Hal şəkilçisi qəbul edə bilir. Mənsubiyyətdən sonra qəbul edir, amma ona görə bunu minus qoyuram. Sifətə hal şəkilçisi qəbul edə bilir, yazıb doğrudur, eləyə bilir. Məsələn, bəzisinin. Sifəti əvəz edə bilir, bəli. Bu getdi. Bizə lazımdır ikisi uyğun gəlsin, iki dənəsi. Hər zaman hamı haqlı deyil. Hamı var burada. İsmi əvəz edir, bəli. Mənsubiyyət şəkilçisi qəbul edə bilir, bəli, hamımız. Hal şəkilçisi qəbul edir, hamıdan. Sifəti əvəz edə bilir, xeyr. 3 dənəsi uyğun gəldi, bu da getdi. O Akifin, o şəxs əvəzliyi idi. İsmi əvəz edir, bəli. 2 dəqiqə getdi. Aha, ismi əvəz edə bilir, bəli. Mənsubiyyət şəkilçisi ilə işlənir, xeyr. Hal şəkilçisi qəbul edir, bəli. Sifəti əvəz edir, xeyr. O şəxs əvəzliyidir burada və o şəxs əvəzliyi sifəti əvəz eləmir, ancaq ismi əvəz edir. 1, 2 dənə uyğunluq cavab D variantı. 30-cu sualda deyir ki, bütün quyuların dərini mənəm, məni öz içimdən kim çıxardacaq? Bütün təyini əvəzlik. Mənəm şəxs əvəzliyi. Məni yenə şəxs əvəzliyi, öz təyini əvəzlik, kimdə sual əvəzliyi. Deməli, təyini əvəzliyi var, şəxs əvəzliyi var və sual əvəzliyi var. Aid olan fikri, yəni doğru fikir istəyir. Yalnız ikisi morfoloji baxımdan dəyişə bilmir. Bütün dəyişə bilmir, qalan dəyişir. Səhvdir. Yalnız biri müstəqil şəkildə cümlə üzvü deyil. Bütün təyindir, mənəm xəbərdir, məni müstəqildir, öz müstəqil deyil. Kim? Bax, bax bu doğrudur. Öz sözü şəkilçi qəbul etməyibsə, heç vaxt müstəqil olmur. Cavab C variantı olacaq. Yenə də ehtiyata D-yə də, E-yə də baxaq. Bir dəqiqə. Neysə, səhv eləmədim. Bizdən aid olan fikir. Yalnız ikisi morfoloji baxımdan dəyişə bilmir. Bütün dəyişə bilmir. Mənəm dəyişir, məni dəyişir, öz dəyişir, kim dəyişir. Yalnız biri müstəqil şəkildə cümlə üzvü deyil. Bütün quyuların bütün müstəqildir. Mənəm xəbər nə? Quyuların dərini hansı quyuların? Bütün quyuların. Aha. Çıxardacaq xəbər kim mübtəda, haradan, öz içimdən. Aha, öz içimdən müstəqil deyil. Mən burada B variantını seçməliydim. Səhvən C variantını seçdim. Burada öz sözü müstəqil deyil. Cavab B variantı olacaq. Hələlik bu qədər. Mövzunun davamı haqqında növbəti videoda paylaşım edəcəm. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Sağ olun.